İndi isə əziz tələbələr 35-ci suala baxırıq. 35-ci sualın izahını verək. Deyir ki, qanunluğunluğu müəyyən edin və sual əvəzinə uyğun olan variantı seçin. Bildiyimiz kimi bu fükrədət mövzusuna bağlı bir sualdır. Bizə bir çevrə verilib. Çevrənin içərisində 6 bucaqlı A, 3 bucaq C və kvadrat B verib. Və A-ya yazıb ki, A kvadrat, 6 bucağı yazıb 2B, 3 bucağı yazıbsa 1 bölsə. Yəni burada 6 bucaq kvadrata qaldırmadır, kvadrat 2-yə vurmadır, 3 bucaq isə 1 bölsə, yəni tərsini yazmadır. Mən də indi qaydaya, yumru isə çevrə isə yoldaşlar toplamadır. Mən də indi başlayıram ona aid bir-bir həll eləməyə. Baxın. Burada da həmişə olduğu kimi toplayıb, 6 bucaqlarını yenib kvadrata qaldırıb. Burada da onda nə eləməliyik birinci? Birinci mən kvadrat 6-nı hesab edəmirəm. Kvadrat ne dedik yoldaşlar? 2-yə vurmaydı. Yəni 6-nı vururam 2-yə. 6 bucaqlı isə yoldaşlar necə idi? 6 bucaqlı isə kvadrata qaldırmaydı. Yəni 16-dır. Yumru isə çevir isə toplanmaydı. Üzərinə gələcəkdim, toplayacaqdım. Və 3 bucaq isə yoldaşlar bunu tərsini yazmaqda. Yəni 1 bölünsün bu ifadə yazmaqda. Bu da eləyəcək 1 bölünsün 28. Düzgün cavabım olacaq A variantı. İndi yoldaşlar 36-cı sonra baxırıq. Deyir ki, sözlər arasındakı məntiqə rəqiyə əsasına alınaraq uyğun olan variantı seçin. Gavalı meyvə, yəni gavalı meyvənin bir növüdür. Yoldaşlar, kəpənək də həşəratın bir növü olar da. Yəni, bu bizim bildiyimiz analogiya aiddir. Yəni, düzgün cavab olacaq A variantı. İndi 37-ci sonra baxırıq. Deyir, qanun uyğunluğu müəyyən edin və sol əvəzində uyğun olan variantı seçin. Bu figür analogiyasına aiddir. Burada necədir yoldaşlar? Elə bil, hər bir simvoldan, hər bir simvolun müəyyən bir növləri olmalıdır. Baxın, dodağı bu formada olan smiley-dən 2 dənə olmalıdır. Düzdür. Bunun yoldaşlar bir dəfə gözü hər ikisi sola baxmalıdır, bəli sola baxır, amma birində burnu qaradır, birində isə ağdır və burada başının çıxıntıları bir dəfə sola, bir dəfə isə sağ istiqamətində yönəlib. Yəni bunlar bir-birini tamamlayırlar. İndi isə yoldaşlar baxırıq hansına. Bu misal üçün burada dodağı smiley-ə əyri olan. Burada da bu eynidir. Birində ağdır, birində burnu qaradır, birində gözləri eynidir, amma çıxıntılar da fərqlidir. Yəni bunlar da bir-birini tamamlayır, yerdə qalır bu. Bunun yoldaşlar gördüyünüz kimi dodağı düzdür. Dodağı düz olanlar hansılardadır? B-də deyil, sonra Y-də deyil. Qaldı A, C, D qaldı, düzdür. İndi bunun çıxıntılarını görürsünüz. Çıxıntısı bir nəfə sola var. İndi sağa olan çıxıntısı olmalıdır. A ola bilməz. C və D. Düzdür yoldaşlar. İndi burnu qaradırsa ağ olmalıdır. Bu da var. Gözü ikisi sağadırsa onda sağ olmalıdır. O da düzgün cavab olacaq. Ona görə D variantı. Yəni burada müəyyən bir qayda ilə. Misal üçün birinci ilə dördüncü eynidir. Onlar arasında müəyyən bir əlaqə var. İkinci ilə beşinci birikdir. Onlar arasında müəyyən bir əlaqə var. Və həmin uyğun taparaq üçüncünün düzgün cavabın D olduğunu taparaq. Sonra deyir ki, kubu tamamlamaq üçün çatışmayan hissəni seçin. Yoldaşlar, bizə müəyyən bir kubdur. Görürsünüz ki, buradakı və buradakı bir hissə yoxdur. Buradakı hissə sadəcə bunun üstlərində olduğu üçün şəkildə yaxşı tam belə görsənmir. Baxın, bunun çatışmayan hissədir. Yoldaşlar, bu ola bilməz, D-də ola bilməz. Bu ola bilərdi, amma bunun bir dənə üstü olmasaydı. Olardı. Bu ola bilməz, çünki bunun bu tərəfində də bir çıxıntısı olmalıdır. Ona görə Y-də ola bilməz, C-də ola bilməz. Düzgün qalacaq A variantı. Yəni. Sonra yoldaşlar, baxırıq nəyə? Verilən sözlər cütə arasında məntiq əlaqə olaraq doğru variantı seçin. Bu da bizim bildiyimiz analogiya aiddir. Deyir ki, fənər qaranlıq. Yəni, fənər qaranlıqda qaranlıqda işləmək üçündür. Təbil də yoldaşlar, sakitlik üçündür. Yəni, burada müəyyən bir analoji ardıcılıq var. Ona görə düzgün cavab olacaq A variantı. 40-cı suala baxırıq. 40-cı sual qeyri-aşkar operatorlara aiddir. Deyir ki, sual əvəzinə uyğun olan variantı seçin. 435-dən 321-i alıb, 720-dən 521, 240-dən 138 və 160-dən 352-i alıb. Gördüyünüz kimi yoldaşlar, sol tərəfdə ədədlər böyük, sağ tərəfdə isə kiçikdir. Ona görə yəqin ki, burada müəyyən bir ədədlərin bir-birinə hasili və yaxud da toplanması var. Baxaq, bunlar ədədlərin bir-birinə vuraq. Vuraq 4, vurulsun 3, vurulsun 5. Sonra bu tərəfdə də 3 vurulsun, 2 vurulsun. Bunları toplasam yoldaşlar 3, 5, 15, 4-də 60. 60-ın üzərinə 6 gələrəm, eləyir 66. Ona görə düzgün cavab elə 66. Yəni digərlərində görə gedirmi? 14 vurulsa 42, bu da 10. Topladın 52 verdi. 24, bu da 24 topladın 48 verdi. Və bu da 18 plus 30
Elədir 48. Yəni ona görə mənim düzgün cavabım olacaq yoldaşlar 48. Cavab Y variantı. 41-ci suala baxırıq. Deyir, verilən sözləri cütünə analoji əlaqəli variantı seçin. Uroloq, həkim. Yəni uroloq yoldaşlar həkimin bir növüdür. İndi mən də baxıram burada. Sənət peşəkar uyğun gəlmir, alpinist zirvə uyğun gəlmir, tikinti mühəndis uyğun gəlmir, kardioloq ürək uyğun gəlmir, şahmatçı idmançı. Bəli. Şahmatçı yoldaşlar idmançının bir növüdür. Ona görə düzgün cavab olacaq D variantı. İndi isə 42-ci suala baxırıq. Deyir ki, qanun uyğunluğu müəyyən edin və sual əvəzinə uyğun olan variantı seçin. Burada gördüyünüz kimi birinci sətir verilib, ikinci sətir verilib və üçüncü sətirdə ikinci sütunun cavabını istəyir. Baxaq, burada necə məntiqə əlaqəsindən istifadə olunub yoldaşlar? İşarə istifadə olunan simvolların müəyyən sayı və yerləşdiyi yerinə görə müəyyən bir əlaqə var. Baxın, burada rom kimidən bir dənə var. Sonra başqa yoxdur. Burada da bir dənə var, burada da bir dənə var. Yəni buna görə mənim cavabımda rom kimlər olmamalıdır. D, Y mənim düzgün cavablarım ola bilməz. İndi baxırıq nəyə? Üç bucağın yuxarı baxanda burada bir dənə var, burada bir dənə var, burada bir dənə var. Yəni ona görə bu da yuxarı baxan üç bucaq ola bilməz. İndi baxırıq baxa buna. Bundan yoldaşlar bir dənədir. Gəlib yeri neçəncidir? Birinci yerdədir. Burada 3-cü yerdədir. Amma burada isə yoldaşlar neçənci yerdə olmalıdır? 2-ci yerdə olmalıdır. Ona görə B düzgün cavab ola bilməz. Sonra nəyə baxırıq? Sonra baxırıq orada ağ üç bucaqdan. Burada bir dənədir. 2-ci gəlib. Bu qara üç bucaq bunun içərisində elə bunun içərisində belə bu formada. Ağ üç bucaqdan 2-ci gəlib burada. Burada 1-ci gəlib. İndi burada neçənci gəlməlidir yoldaşlar? Onda 3-cü gəlməlidir. 3-cü gələndə ilə C variantında olacaq. A variantında olmayacaq. Ona görə düzgün cavab olacaq C variantı. İndi isə 43-cü suala baxırıq. 43-cü sual çox maraqlı bir sualdır. Deyir ki, qanun uyğunluğu müəyyən edin və sual əvəzinə uyğun variantı seçin. 15-dən 25 alıb, 8-4-dən 16 alıb, 5-6-dan 15 alıb. Ona görə yoldaşlar necə alıb bunu? 5-i vurub 10-a neçə edib? 50-i 50-ni də bölüb